Hoş gördüğünüz izleyiciler, 24 dəqiqə sizinle hörmətli qonağımız, hüquqşünas, fərqli vətəndaş hərəkatının rəhbəri Günel xanım Səfərova ile beraber olacaq. Günel xanım, hoş gördük. Hoş geldik. Günel xanım, parlament seçkilərindən sonra sizinle görüşməmişik. Təbii ki, yeniliklər var. Ümumiyyətlə, cəmiyyət üçün təkcə deyil, qlobal yeniliklər var. Cəmiyyət, Azərbaycan cəmiyyəti də dünya ictimaiyyəti ilə bərabər koronavirusla, COVID-19'la mübarizə aparır. Ölkəmizdə necə bu pandemiya dönemi bir neçə kəlmə ilə bir həm hüquqçu kimi, həm artıq siyasi fəaliyyətə başlamış biri kimi, əslində siyasi fəaliyyətiniz var idi, bunu biraz hərəkət formasına çatdırırsınız, uğurlar diləyirik. Çox sağ olun. Necə dəyərləndirirsiniz son 2-3 ayı? Pandemiya dövrü ilə bağlı ümumi bir məsələni vurğulayım ki, böyük bir pandemiyaya bütün dünya hazır deyilmiş. Belə biz gördük ki, bütün dünya ölkələri bu pandemiya ilə mübarizədə həm zəif tərəfləri var idi, həm də güclü tərəfləri. Azərbaycan da sözsüz ki, mən deyərdim ki, pandemiya ilə mübarizədə zəif özünü göstərən bir ölkə oldu. Deyərsiniz ki, bunu nəyə əsaslanaraq deyilsən? Düzdür, karantin elan olundu, insanların çıxmaqları məhdudlaşdırıldı, amma səhiyyə xidmətinin o qədər yüksək olmamağını biz gördük, səhiyyə hesabatlılığının az olduğunu gördük. Düzdür, təbib və digər Nazirlər Kabinetinin yanında yaradılan qurum müəyyən məlumatlar verirdi, amma ki, bu sanki bu məsələdə Səhiyyə Nazirliyi görsənmədi. Eyni zamanda həm də sözsüz ki, əgər biz danışırıqsa karantin dövründə insanların evdə oturmasına, biz gördük ki, hökumətin uzun illər işsizlik faizi kimi bizə göstərdiyi hesabatlarda yazdığı faiz tamamilə yanlış imiş və işsiz insanların sayı dəfələrlə çox idi. Bu əhalinin sosial müdafiəsi sahəsində də biz çox təəssüf olsun ki, belə bir dəstək görmədik hökumətdən. Düzdür, 190 manat məbləğində bir məbləğ müəyyənləşdi insanlar üçün. Bu da ciddi narazılıqlara səbəb oldu. Çox ciddi narazılığa səbəb oldu. Çünki yenə də o ünvanlı sosial yardım kimi bunun bəziləri ünvansız oldu və yaxud da ki, həqiqi ehtiyacı olan insanlara verilməməsi üçün o qədər kriteriyalar müəyyənləşdirildi ki, belə çıxdı ki, bu çox az bir sayı əhatə eləyəcəkdi və özünün ümumiyyətlə araşdırmağa baxanda bunu detallı sonradan açıqlayaraq daha sonra gördük ki, müqaviləsi gedən amma faktiki işləməyən insanlar var. Günəmuz insanların, işləyən insanların sayı çoxdur, bunları əhatə etmir. Adına pay torpağı olan insanlar var ki, bilirik ki, biz bir neçə il bundan əvvəl regionlarda hər kəsə pay torpağı çox şərti olaraq verildi və faktiki olaraq insanlar onları əkib becərmirlər. Çünki oradakı sahibkarlar, icra hakimiyyəti, yaxın olan insanlar məşğul. Yəni, bu məsələlərə baxanda əhalinin sosial təminatı tərəfindən çox zəif oldu pandemiya ilə mübarizə. Və amma bu ərəfədə, xüsusilə seçkilərdən sonra çoxlu siyasi deyək ki, hərəkatlanma baş verdi. Bir neçə hərəkatlar, platformalar, bizim özümüz siyasi hərəkat yaratıb. Bu baxımdan məni sevindirir ki, əhali siyasi dinamika yarandı. Siyasi dinamika, bəli, yarandı. Günel xanım, 9 fevrala işarə etdiniz. Mənə elə gəlir ki, bəlkə də siz deputatlar namizədə olmuşsunuz, kifayət qədər də aktiv seçki kampaniyası aparmışsınız. 9 fevraldan sonraki dönem həqiqətən də bəlkə də bu koronavirus dönəmi olmasaydı, o dinamika daha çox olardı. Bəli. Amma hakimiyyətdə müəyyən bir islahat anonsları verilir, dəyişikliklər olur, yeni gənc kadrların təyin olunmasını deyək və yaxud da uzun illər baş prokuror kreslosunu zəbt etmiş mi deyək, Zakir Qaralov gedir. Ondan öncə də, seçkilərdən öncə də Ramiz Mehdiyev vəzifəsindən götürülür. Bunlar nəyin anonsu idi, nəyin reallığı idi ki, ölkədə gerçəkdən islahat mı gedir, ya islahat imitasiyası mı gedir? Ölkədə islahat imitasiyası gedir və o qədər də deyərdim sizə ki, konkret olaraq imitasiya çox da yaxşı planlaşdırılmayıb və yaxud bu imitasiyanı hökumətə təqdim edən hansısa bir qrup çox bunu detallı işləməyib. Yəni, profesionallıq
Hayır, profesyonallıq yoxdur. Çünki bunun imitasiya olduğu və çox sadə, primitiv imitasiya olduğu həmən anlaşılır. Niyə desəniz, buna cavab verəcəm. Əlbəttə, əlbəttə. Deməli, 9 fevrala qayıtmaq istəyirəm ki, seçkilərin özü... Erkən biz bu haqda çox danışmışıq ki, növbədən kənar seçkinin keçirilməsi islahatın bir hissəsi kimi qələmə verilməyə çalışdı. Nəticə etibarilən bunun islahatla yaxından uzaqdan əlaqəsinin olmadığını gördük. Çünki köhnə çağırış millət vəkilləri yenidən təmsil olundu. Çox cüzi dəyişikliklər baş verdi. Cüzi dəyişikliklərin hamısı. Yəni, bir sözlə deyim ki, təyinatlı yenə, heç bir seçki keçirmədən təyinatlı insanlar mahiyyət özünü qoruyur. Bəli, bəli, mahiyyət. Və biz dönə-dönə bütün çıxışlarımızda deyirik ki, əgər islahat mahiyyət əsaslı, məzmun əsaslı islahatdırsa, biz buna dəstək verə bilərik. Bu, formal islahatdır. Bilirsiniz, ola bilsin ki, prezident aparatında köhnə bir klanın, köhnə bir komandanın rəhbərliyində dəyişiklik baş versin, amma bu mahiyyət əsasında olmur axı və yaxud icra hakimlərinin yenidən təyin olunması, yenilənməsi. 5 icra hakimiyyəti vəzifəsindən uzaqlaşdırıldı və yaxud da ki, həbs olundu. Həbs olundu. Bu icra hakimlərinin birinci gələn sual olunur ki, icra hakimlərinin təyin olunması necə gedir? Bunların təqdimatı. Niyə görə bu icra hakimlərini təqdim edən insanlar heç bir cəza almadılar? Nə üçün? Kimlər təqdim edir ki, icra hakimlər? Biz bildiyimizə görə, yəni hökumətdə bilirik ki, 3 qol var da, idarə edicilik, məhkəmə və qanunvericilik. Birinci başından onu deyim ki, bu 3 qol bizdə demək olar ki, ayrılmır. Bəli. Ancaq bizdə idarə etmə prezident aparatı var və onun göstərdiyi göstərişlər var. Milli Məclis yenə də prezident aparatının notarial idarəsi kimi fəaliyyət göstərir. Məhkəmələr də icra edici strukturlardan asılıdır. Bunu təqdim edən prezident aparatında regional işlər üzrə şöbə var və Zeynal Naqdəliyev rəhbərlik edir. Çox maraqlıdır ki, bəzi millət vəkilləri var idi ki, onlar indi təyinatla orada oturublar. Şəxsi münasibətlərimizdə bizə deyirdilər ki, biz Zeynal Naqdəliyevlə görüşdük və biz icazəmizi aldıq, artıq biz seçkiyə gedirik. Bu, dəhşətli bir faktdır ki, necə ola bilər ki, qanunvericilik və seçkili orqan icra edici bir strukturdan, prezident aparatından öz təyinatı ilə bağlı loro dildə desək, dabrosunu alır. Bu, dəhşətli bir faktdır. Və yaxud da ki, biz deyirik ki, bu yeni təyinatlılığı ilə bağlı. Yeni təyin olunanların mahiyyəti, köhnə icra hakimlərinin mahiyyətindən yalnız yaşına görə fərqlənirsə, bu islahat deyil. Çünki biz bugün baxırıq ki, konkret olaraq bunu şəxsləşdirmək istəyirəm. YAP Gənclər Hərəkatının rəhbəri Seymur Oducovun təyinatına seçki dövrü bütün müstəqil və müxalifət namizədlərə troll şəbəkəsi yaradıb. Bu insanları sosial şəbəkələrdə təhqir edən və hər hansı bir fəaliyyəti ilə seçilməyən bir insan gəldi Axstafaya icra hakimi təyin olundu və qətiyyən mən buradan da bu mesajı vermək istəyirəm ki, o insanın ingilis dilində danışmamağı, o insanın hansı dildə bilməməyi bizim üçün problem deyil, amma hansı keyfiyyət əsasında seçildi bu insan və yaxud digərlər, yəni yaş yeganə kateqoriya olmamalıdır ki, biz yeniləyirik, təzəliyirik. Ondan öncə səhv etmirəmsə, başqa bir yap. Gənclər təşkilatının üzvlərini Neftçalıya göndərdi. İrəli hərəkatı var idi, o da Neftçalıya təyin olunur. Hansı kriteri ola bilər burada? Sadiqlik kriteriyası və qohumluq əlaqələrinin kriteriyası. Çox acı bir mənzərədir ki, biz, baxın, mən hüquq fakültəsində təhsil almışam, testlə qəbul olan təbəqənin uşağıyam və bizdə testlə qəbul olunan uşaqların əksəriyyəti az təminatlı ailənin uşaqları idi və heç birimiz varlı bir ailənin uşağı deyildi. İlk testlə qəbul olunanlardan biri də mənim. Biz 97-də qəbul olmuşuq. Sizin sonradan, deyək ki, sələfinizi. Biz bitəndə, bitirəndə. Siz təsəvvürünüzə gətirin ki, Rüfət müəllim, mən oradan çıxış eləmək istəyirəm ki, biz 50 nəfər qəbul olduq, amma 160-dan çox uşaq qurtardıq, perevodla və s. gələnlər var idi və onların hamısı çox imkanlı polis rəislərinin, prokurorların uşaqları idi. Çox qəribədir, biz baxırıq, belə bir mənzərə yaranır. Polis rəislərinə, prokurorların hamısına baxırıq, hamısı ya icra hakimlərinin uşaqlarıdır, ya da ki, millət vəkilləri. Sanki bir şəbəkə yaradırlar özləri. Bəli, bu nə şəbəkədir? Necə ola bilər ki, prezident aparatında şöbə
Özlərinin rəhbərinin qudası millət vəkili olmalıdır. Onun bacısı oğlu, nə bilim, Milli Məclisdə hansısa şöbənin rəhbəri olmalıdır. Məsələn, bu yaxınlarda Milli Məclisdə İslahat adı altında bir şöbə yaradıldı. Var idi, səhv eləmirəmsə, bu yerli icra strukturları ilə əlaqə yaradacaq şöbədir. O təyin olunmuş insan ora Yevlax icra hakimiyyətinin başçısının qardaşıdır. Yəni bu absurddur. Yəni mən bunu fikirləşmək istəyirəm ki, bir dəfə sual ünvanlamışdım sosial şəbəkəndəki yüksək vəzifəli və yaxud məmur, qohum olmayan kimi tanıyırsınız. Demək olar ki, orada heç kəsin adı çıxmadı ki, kiminsə qohum olmasın. Qudalıq, qohumluq, bacı oğlu, dayı oğlu bu prizma ilə idarə etmək olar mı bir dövlətdir? Bir də Günün xanım, sən də hüquqşünassız. Son günlər sosial şəbəkələrdə Xarici İşlər Nazirinin Amerikada mülklərinin ortaya çıxması ciddi müzakirə səbəb olub. Mədəniyyət Nazirinin ailəsi ilə bağlı 17 milyon məsələsi ortalığa çıxıb. Hətta Sərhəd Xidmətinin rəisi ilə bağlı da ara sıra bu günlər məlumatlar sızmaqdadır informasiya şəbəkələrində. Sizcə bu klanlar savaşıdır ya gerçəkdən nə baş verir ölkədə? Çünki nəyə görə mən bunlara işarə etdim? Bundan öncə də müxtəlif vəzifədə olmuş şəxslərin, məsələn, keçmiş Beynəlxalq Bankın rəhbərinin çox ciddi, Cahangir Hacıyevin çox ciddi məbləğdə Londonda xanımın adına maliyyə imkanlarının olduğu ortaya çıxmışdı. Amma bu məsələ artıq biraz da cəmiyyətdə daha da genişlənib bu düşüncə. Nə baş verir? O, bəlkə Özbəkistan təcrübəsi Günlərə Kərimovanın mülklərinin və yaxud da əmlakının maddi vəsaitlərinin Özbəkistana qaytarılması prosesi baş verdi yaxın zamanlarda. 10 milyon dollar civarında oldu, səhv etmirəmiz. Həmin prosesi Azərbaycana mı tətbiq etmək istəyirlər? Bu prosesin eyni ilə Özbəkistan modeli olduğunu deyə bilmərəm, amma bu proses baş verir. Razıyam ki, belə bir fikirlər var ki, bu köhnə komanda ilə yeni komanda arasında gedən bir mübarizədir. Elə mən klan ona görə işarə etdim. Bu klanlar arasında gedən mübarizədir. Sadəcə burada bilirsiniz, Rüfət müəllim, yenə də sual çıxır ki, həmin o nazirin təyinatını kim vermişdi? Bu əməllər nəyə görə 20 il nazir olduqdan sonra ortaya çıxır? Yəni, buradakı bu, bilirsiniz, hər zaman bizim siyasətdə olan insanların, vətəndaş cəmiyyətində olan insanların düşüncəsi nədir? Başladı bu media sahəsindən də, deyək, müəyyən islahatlar da orada baş verdi. Əli Həsənovun, deyək ki, işdən çıxarılması və onun ətrafında olan insanlardan prezident aparatının təmizlənməsi. Uzun müddət media, müstəqil mediaya, müstəqil vətəndaş cəmiyyəti sektoruna və siyasi partiyalılara vurulan ziyanın kompensasiyası necə ödəniləcəkdir? Cəmiyyətdə gəlin razılaşaq ki, söz azadlığına qarşı çox böyük bir hücuma keçirilmişdir və yaxud da ki, jurnalistləri, digər insanları KİVDF kimi bir qurumdan asılı edib, nə bilim, jurnalist evləri tikmək, onu istiqaməti doğru istiqamətə verməmək ki, mən bu fikirlə tamamilə razı deyiləm ki, jurnalistə niyə ev tikilməlidir, niyə verir. Yəni, bunun bəs vurduğu ziyan, uzun müddət mədəniyyət sahəsinə vurulan ziyanın. İndi bugün Əbülfəz Qarayev vəzifəsindən azad edilibdir, 17 milyon hallanır. Okey, bunu ölkə bir şəkildə dövlət gətirdi, 17 milyonu deyək ki, Azərbaycana qaytardı, bu pulu aldı. Bəs bugünə qədər mədəniyyət sahəsinə vurulan ziyanın kompensasiyası necə olacaqdı? Yenə də bu mahiyyət əsaslı mı gedir, yoxsa bu bir maliyyənin bir əldən alınıb digər cibə qoyulmasından mı gedir söhbət? Sizcə hansıdır? Məncə çox təəssüf ki, ikinci variantdır. Mən düşünmürəm ki, bu sırf xalqın, vətəndaşın rifahını düşünərək atılan addımlardır. Çünki vətəndaşın rifahını düşünülən atılan addımlar olsaydı, mən bunu sosial sahədə insanların rifahının artımında görərdim. Bugün necə ola bilər ki, bir icra başçısının otağından 6 milyon pul çıxarılır və
Və o pul hara gedir? Bizə maraqlıdır. Bu hökumətin, bu hakimiyyətin ən böyük problemi hesabatlığın olmamasıdır. İllərdir millət vəkillərinə təkliflər edir də, vətəndaş cəmiyyəti sektoru, ayrı-ayrı insanlar, siyasi partiyalar, müxalifət gibi gəlir bəyannaməsini bir dəfəlik qəbul edir. Nazirlər kabineti bunun formasını hazırlayır. Bu formanı hazırlamaq belə çətindirmi? Gəlsin biz o formanı hazırlayaq, təqdim edək Milli Məclisə. O formada axı gəlir bəyannaməsi vermək o millət vəkillərinin özlərinə sərf eləməyəcəkdir. Biz biznesi olmayan, hansısa sahibkarlıq fəaliyyətinə məşğul olmayan demək olar ki, millət vəkili belə tanımırıq. Çox maraqlı. Bir şeydən, bayaqları siz hökumət bölgüsünə işarə etdiniz. Azərbaycanda uzun illər hüquqi, deməli, qanunların icrasına nəzarət, hüququn icrasına nəzarətlə bağlı bir baş prokurorluq institutu var. Çox açıq etiraf edək ki, çünki siz həm də hüquqşünassınız, mən də hüquqşünas olmuşam zamanında. Azərbaycanda son 2-10 illikdə Baş Prokurorluq İnstitutu aradan çıxıb və təbii ki, onun başında da Zakir Qaralov dayanmışdı uzun illər və Zakir Qaralovun bu günlər vəzifədən çıxarılması müəyyən mənada ümidlər yaradıb cəmiyyətdə. Siz necə düşünürsünüz, Baş Prokurorluq sistemində nəsə bir irəliləyiş ola bilərmi? Mən dönə-dönə bu fikri təkrarlayacağım ki, Zakir Qaralovun kimləsə eyni mahiyyət etibarilə bir insanın əvəzlənməsindən xeyri olmayacaqdır. Məsələn, mən buna adekvat olaraq nəyə deyəcəm? Vəkillər kollegiyasının rəhbəri dəyişəndə biz çox sevindik ki, gənc bir insan təyin olunur orada və müəyyən dəyişikliklər olacaqdır. Atılan ilkin addım nümayəndəlik institutunun ləğv edilməsi oldu. Bu gerçəkdən böyük zərbə oldu. Bəli, və bilirsiniz ki, vəkillərin sayı çox azdır. Digər ikinci addım nə oldu? Avropa Məhkəməsinə müraciət edən siyasi məhkəmə proseslərinə çıxan vəkillərin vəkillər kollegiyasından uzaqlaşdırılması oldu. Bu, onu göstərdi ki, bu əvəzləmədə mahiyyət dəyişmirsə, daha da pis istiqamətə gedə bilər. Bəli, prokurorluq orqanlarında baş verən hadisələr hamımızı narahat edirdi. Dönə-dönə biz bunu gündəmə gətirdik. Amma bu məsələ bugünün məsələsi deyil axı. İllərlə heç bir günahı olmayan, sadəcə düşüncəsinə görə fərqli bir söz azadlığını istifadə edib bu sözü dediyinə görə insanlar həbs həyatı yaşayır. Bəs bu insanların həbs olunması, bunları kim cavab verəcəkdir? Bugün bəyəm yoxdur mu? Bugün əgər biz baxırıqsa Tofiq Yaqubulunun Qarabağ qazisinin həbs olunması rüsvayçılıqdır. Yəni, bilirsiniz, əlbəttə ki, heç kəsi həbs eləyəndə həbs eləmirlər siyasi düşüncəsinə görə. Həbs ya bu insana narkotik absurd ittihamlar söylənilir və bunu da cəmiyyət görür. Həm məni sevindirən tərəf nədir bu axır məqamlar? Biz baxırıq ki, əslində buna həm də təkan Rüfət mən verdi ki, islahatdan həvəslənib namizədliyini verən hədsiz insan var idi. Çox sayda insan namizədliyini Milli Məclis seçkilərində verdi. Amma onların inamlarını itirdilər. Və onların inamlarını itirdi və bu insanlar artıq heç də radikal müxalifət dedikləri, hakimiyyətin dedikləri fərqli düşünmür. Çünki bu prosesi insanlar gözüylə gördülər. Və məni biraz da sevindirən tərəf odur ki, artıq cəmiyyət bu problemləri müzakirəyə başlayıb. Bəli, cəmiyyətdə. Bəli. Mən yeri gəlmişkən Zakir Qaralovdan söz düşmüşkən, demək Zakir Qaralov baş prokuror olduğu müddətdə hüquqa qarşı necə amansız idisa, bugün Zakir Qaralov yenə də həmin fəaliyyətlərini davam etdirir. Bir neçə gün bundan öncə bizim kanalın baş redaktorunun əmlakına Zakir Qaralovun defakto sahibi olduğu şirkətin əməkdaşları tərəfindən hücum olunub. Yəni, adam baş prokuror olanda da azad sözə qarşı mübarizə aparıb, baş prokuror olandan sonra da, çıxarılandan, vəzifədən gedəndən sonra da öz əməllərindən əl çəkmir. Yəni, geri şeydən bu Azərbaycanda hüquqi dəfn edib gedib bu adam. Bəli, çünki məzmun etibarilə bu insan vəzifədə də eyni insandır, vəzifədən çıxanda da eyni insan olacaq. Yəni, mahiyyət dəyişmir. Günel xanım, bizim üçün son günlərdə geri şeydən bir rəzalət yaşandı. Deməli, Şuşada inaqurasiya mərasiminin keçirilməsi və Ermənistanın baş nazirinin gəlib orada iştirak etməsi, inaqurasiya mərasimindən sonra cıdır üzündə onların xüsusi mərasim təşkil etmələri Azərbaycan toplumu olaraq bəlkə də
bittik, yani sanki dünyanın sonu gelmiştir diye bir cəmiyyətdə bir belə bir mesajın şahidi olduq. Niyə iktidar Qarabağ məsələsində bu qədər ermənilərin bizi aşağılamasına göz yumur sizcə? Hətta bir neçə gün bundan öncə Səməd Seyidovun bir absurd bəyanatını eşitdik ki, hə biz 300 il gözləməyi demirik, amma faktiki olaraq şuur altında 300 ili də sanki cəmiyyətə çatdırmaq istəyir. Niyə iktidar mənsubları bu qədər Qarabağ məsələsində radikal addımlar atmırlar? Yəni, əslində, hüququn bizə verdiyi imkanlardan istifadə edib, ya diplomatik sahədə, ya hərbi sahədə addım atmaq olardı məncə. Siz necə düşünürsünüz? Qarabağ məsələsi ilə bağlı bunu demək istəyirəm ki, mən ümumiyyətlə sosial şəbəkələrdə, əhalidə Şuşanı vur deyə belə bir kampaniya başlamışdılar da ki, Şuşanı vur. Mən sözün açığı Şuşanın vurmağın əleyhinəyəm. Eləcə də bütün Qarabağdakı yerlərin, şəhərlərin, çünki orada çox qədim abidələr var, o da bizimdir. Nə beynəlxalq hüquq normalarına görə, nə də ki, indiki şəraitdə biz Şuşanı vura bilmərik. Buna tamamilə sizə deyim ki, biz Lələtəpə... Sanki öz ürəyimizə zərbə vuracaq. Bəli, bəli, öz ürəyimizə eyni zamanda da bilirsiniz, biz keçmişə baxsaq Lələtəpə məsələsinə nə qədər orada biz çox iqid, çox professional, hərbi sahəni çox gözəl bilən insanlarımızın ölümünü gördük. Sadəcə bir məsələyə toxunmaq istəyirəm. 28 ildə hakimiyyət, bu hakimiyyət Qarabağa 28 santim də yaxınlaşmayıbdır. Yəni, Qarabağ məsələsinin nə beynəlxalq hüquq çərçivəsində, nə də ki, hərbi yolla, həlli ilə bağlı hökumətdə hər hansı bir çıxış yolu yoxdur. Yəni, status quo özünün hansı vəziyyətdədirsə onu qoruyur. Biz nə təklif edirdik? Bəli, deyərsiniz ki, sülh artıq özünü doğrultmur da, Rüfət mən, sülh yolu ilə ermənilər o torpaqları verən deyirlər. Və bu Qarabağ məsələsində tərəf Azərbaycan və Ermənistan deyil, sözsüz ki. Burada Rusiya məsələsi var, digər böyük. Amma bu problem də hakimiyyətin problemidir ki, zəhmət çəkib bu illər ərzində hakimiyyət münasibətləri elə tənzimləməli idi ki, və beynəlxalq münasibəti, əlaqələri elə qurmur. Bugünəcən hakimiyyət nə ilə öyünürdü 2010-cu ilə qədər ki, daxildə problemlər olsa da xarici siyasətləri çox güclüdür. Hanı xarici siyasətləri, hanı Qarabağ məsələsini hüquqi baxımdan bəli, gözəl bilən onun nümayəndələri. Biz beynəlxalq təşkilatlara gedirik, erməni nümayəndələrinə, Azərbaycan nümayəndələri demək olar ki, cavab verə bilmir. Çünki o kompetentlə ki, o insanlar o vəzifələrə seçiliblər, onlar ona cavab verəcək səviyyədə deyil. Çox təəssüf olsun ki, hakimiyyət nəyinədir? Sadəcə Xarici İşlər Nazirinin heç bir təsir qüvvəsi olmayan mətbuat xidməti bir mənasız bir açıqlama yaydı. Günün xanım, verişimizin sonuna yaxınlaşırıq. Sizin yeni siyasi hərəkət yaratmağınızı da nəzərə alaraq və ölkədə bayaq da qeyd etdiyimiz kimi siyasi dinamikanın daha da artdığını nəzərə alaraq, mən istəyərdim ki, verilişimizin sonlarında sizdən post-pandemiya dönəmi Azərbaycanda nələr baş verə bilər, bir də onun proqnozunu eşidək sizdən. Mən düşünürəm ki, artıq bu siyasi hərəkatlıq və siyasi canlanma davam edəcəkdir. Əhalinin eyni zamanda da sosial baxımdan narazılığı buna gətirib çıxardacaq ki, hökumət ciddi və məzmun etibarindən islahatlar etsin. Ya islahatlar etsin, ya da ki, hakimiyyətdən geçsin. Çünki başqa bir seçim yolu yoxdur. Çünki formal islahatlar olduğunu xalq artıq pandemiya dövründə öz həyatında yaşadı. Artıq insanlar gördü ki, onlar evdə ac oturublar və onlara dəstək olan yalnız individual fərdi insanlardır və dövlət tərəfindən çox da dəstək gəlmir. Çox təəssüf olsun ki. Və mən düşünürəm ki, indi bilmirəm, əhalini evdə oturtmaq hökumətin ən yanlış ata biləcəyi bir qərar olacaqdır. Əgər bunu siyasi pandemiya və bu COVID-19-dan siyasi məqsədlə istifadə edəcəksə hökumət çox yanlış qərar olur. Mən belə bir təkliflə çıxış eləmək istəyirəm ki, bir an öncə hökumət toplaşıb və yeni, innovativ, həqiqi, məzmunlu islahatlar haqqında düşünməlidir. Əgər düşünməyəcəksə, çox itirəcəkdir yəni. Əziz izləyicilər, bugünkü verilişimizin, yəni 24 dəqiqəlik proqramımızın bugünkü qonağı hüquqşünas, fərqli vətəndaş hərəkatı deməli, hərəkatının sədri, belə rəhbəri deyək, yeni formalaşıb, onları da uğurlar diləyək, diləyirik. Günün xanım Səfərova idi. Sağ olun, sağ ola qalın.